Hürmetli abunəçilərimiz, xoş gəlmisiniz. Avtosalondan əvvəldəki saldamız 2017-ci ildə işləb çıxarılan mexanika qrafik gentramız oldu. Maşınımızın narxı 117 milyon son pul oldu. Bağata nağ pul verdik. Ağa, hayırlı dövlətimiz. Ana tamam bu. Baxın, yaxşı günlərimiz xeyirli olsun. Rəhmət, razı olun. Getdi maşınımız. Bağata 2017-ci il Ravan. Yaxından birisin bəbək, bir ikinci Ravanımız qıda xalısa. Gələrsə, xizmətlərimiz yenə maşınlarımız ki. Doğru, iyi gedin gel. 115 sefer koyar, doğru mu? 15 sefer verdi, 17 diye verdik. Rahmet.